İlkin məlumata görə rayonun Həsənabad qəsəbə sakini 1975-ci il təvəllüdlü Eldəniz Məmmədov ağır vəziyyətdə Neftçala rayon mərkəzi xəstəxanasına daxil olub və qırmızı qurda şənəyi xəstəliyi səbəbindən ölüb. Məsələ ilə bağlı təbib məlumat yayıb. Belə ki, iyulun 19-da Eldəniz Məmmədov halının pis olması səbəbilə hipotoniya vəziyyətində Neftçala rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə hospitalizasiya olunub. Yaxınları tərəfindən xəstənin 15 ilə yaxın qırmızı qurda şənəyi xəstəliyindən əziyyət çəkdiyi bildirilib. Xəstəyə dərhal ilkin tibbi xidmətlər göstərilərək reanimasiya şöbəsinə yerləşdirilib. Aparılan bütün tədbirlərə baxmayaraq iyulun 23-də xəstənin poliorqan çatışmazlığından ölüm faktı qeydə alınıb.